Yarış bildiyiniz kimi çox yüksək səviyyədə keçir. Demək olar, bunu adətən idmançılar arasında kiçik dünya çempionatı kimi adlandırırıq. Demək olar, bütün 60 yılda ən güclü 10 dənə idmançının 8-i bu yarışdaydı. Mən də çox sevinirəm ki, uğurla çıxış elədim, bayrağımızı qaldıra bildim. Baş məşqçinin tapşırığı finalı o idi ki, rəqibə hərəkət eləməyə şərait yaratmayım. Yəni, hərəkət eləyən zaman onları rəqibi rahat atdılar. Çalışdığım, bacardığım qədər tapşırığı yerinə yetirdim. Heyf ki, uğursuz oldu. Çox sevinirəm ki, medal qazanmışam. Çox çətin rəqiblər idi. Fransız çox güclü idi. Korey demək olar, dünya reytingində birdə gedən idmançıdır. Özbək, hamımız tanıdığımız kimi çox perspektivli bir idmançılar idi hamısı. Çox sevinirəm ki, finala çıxıb ölkəmizi layiqincə təmsil edə bildim. Olimpiya oyunlarına 6 ay qalıbdır. Bütün yarışlar yüksək səviyyədə keçir. Biz də çalışırıq təlim məşqlərimizlə formamızı yüksək səviyyədə saxlayaq ki, rəqiblərimizlə mübarizə apara bilək yüksək səviyyədə. Federasiyan yüksək işi öz bəhrəsini göstərir demək olar. Hər yarış, hər zborlar. Biz gedirik, çox sağ olsunlar. Başda Rövnəq müəllim olmaqla Sadıq müəllim bizim şərait yaradılar. Biz medal qazanırıq, bayrağımızı qaldırırıq.